Dostlar, salam, vaxtınız xeyir olsun inşallah. Yenə Füzuli şəhərindəyik. Xeyir olsun, xeyir işlər. Dayı, bura Füzulinin harasıdır? Bura Əhmədbəli kəndi. Füzulinin Əhmədbəyli kəndinə aparat gətirmişdik. Mahmud Diki. Mahmud Diki kəndinə aparat gətirmişik. O bu aparatımızı qardaşa gətirmişdik, Vüsal qardaşa. Yoxları təhlil edirik. İndi isə bu dayımıza gətirir. At dayı, at, at. Toxumuz da belə atanda baxın nə qədərdir? 210, 213. Üstdən toz yox, torpaq yox. Dayı bax, atmağımla, bax, bax, at. Oradan atmağımla buradan çıxmağı eynidir. Toxumuz da düşür 204-ə, 205-ə, hələ udun litrdən qoşmuşuq. Maşallah, super işləyir. Motorumuz 3 kW, 3 aborot, 4 təkər, mis sarğı, 0 fazadır. Nagruçka da düşür 189-a, 190-a, super də çəkir. Bax qalınlığa bax, nə qalınlığında atır. Üstünə bayaq qardaş də quzələ qoymuş, balaca çəkirdi. İndi dayı dedi ki, biraz inəklə qoymuş, biraz böyük çəksin, yəni çox torpaq eləməsin. At dayı, at. Oradan atmağınla buradan çıxmaq eynidir. Füzuli rayonunun Mahmudlu kəndidir. Mahmudlu qəsəbəsi. Qardaş, nətər doğru? Nətər doğru? Əladır. Yəni bizim aparatlarda problem olur. Dayı, nətər doğru? Bizim aparatlarda problem ola bilməz. Bilirsən də bunun zamanəti var, 2 il ərzində zamanəti var. Yəni beləsə motor götürüb dəyişirik, təzə motor veririk. Üstdən atmağınla çıxmağı eynidir. Maşallah, super də doğruyur bax. Gör nə qalınlığını atır. At dayı, at. At getsin, at getsin. 190-a, 193-ə düşür, o da nazik udunlu itildi. Ona baxmayaraq motor boğulmur, super də işləyir. Gör nə qalınlığını atır. Hələ o boyda 13-lük təkərdən ot keçmir ha. Yəni otu 20 sm qalınlığında atır. Baxın. İş budur, keyfiyyət budur, gözəllik budur. Dalbadal qalınlığında atır, motor yatmaq istəyir, yatmır amma. Çünki motor super motor, mis sarğı, 2 il zamanət var. Yəni bunu mən demək istəyirəm ki, bunu Azərbaycanda çox adam yığır. Usta Dəmir Sərbəst sexindən mən gəlmişəm. Biləçvar Balası Sarıxan usta. Yəni motora heç oğlan 2 il qaranti verə bilməz. Amma şəxsən mən Biləçvar Balası motora 2 il qaranti verirəm. Qardaş, motor yandı, motor dəyişirəm. Xeyir olsun, bu da bir dənə pres idi. Dayı, nətər doğradı? Nətər doğradı? Yaxşıdır. Əladır. Super, xeyir olsun. Üstünə də qoyduğumuz inək gərək idi. Bundan balaca istəsən balaca göz qoyarsan, balaca çəkər. Əla, super. İndi at.